Salam əziz magistro izləyiciləri, bugünkü videomuzda sizlərlə Excel-dən bəzi test tapşırıqlarının izahına baxacaq. Baxaq birinci sualımıza. Bizə müəyyən bir diapazon verilib və həmin diapazonda xanaların tapılmasını istəyir. Əvvəlcə danışaq xana nədir? Excel-də bizim var sətirlərimiz, sütunlarımız və biz xanaları tapmaq üçün sətir və sütunları tapıb onları bir-birinə vurmalıyıq. Yəni xanalar sətir və sütunlarımızın hasilinə bərabərdir. Excel-də sətirlərimiz, sütunlarımız necə işarə olur? Biraz bu haqda danışaq. Sətirlərimiz normal bildiyimiz rəqəmlərindən 1, 2, 3, 4 bu şəkildə işarə olunur. Sütunlarımız isə artıq A, B, C, D, E, F. Yəni bu şəkildə ingilis əlifbası ilə işarə olunur. İngilis əlifbasının hərfləri ilə. Təbii ki, bunun davamı gedir. Gəlirəm indi nəyə? Burada məndən xanaların hesablanmasını istəyir. Mən Excel-də xanaları hesablamaq üçün yenə deyirəm, mütləq ki, sətir və sütunu hesablamalıyam ki, onların hasilini tapam. Bəs bu tip veriləndə, diapazon veriləndə bizə necə tapırıq sətir və sütunları? Əgər sətirləri tapmaq istəyirəmsə, mən sətirlər dediyi nədir rəqəmlər? Buradakı rəqəmləri verdiyi rəqəmdən, ikinci rəqəmdən, yəni böyük rəqəmdən, 8-dən 5-i çıxıram, üstünə 1 gəlirəm. Bərabər olur 3, üstə gəl 1, 4-ə. Deməli, mənim burada 4 dənə nəyim var? Sətirim var. Desək ki, bu 1-i hardan, yəni 8 çıx 5 buydu, düzdür, 1-i necə gəldi? Yəni, ya belə saya bilərsiniz 5, 6, 7, 8, bəzən daha böyük rəqəmlər verilə bilər deyə ən yaxşı yol budur, yəni böyükdən kiçik çıxıb üstünə 1 gəlir. Bu qaydada, yəni 1 gəlmə qaydası özümüzdən həmişə 1-i gəlir üzərinə. Oldu 4. İndi gəlin sütunları hesablayaq. Sütunlar dediyim kimi əlifbanın hərflərlə olur, ona görə sadəcə sütunları özümüzə yazacaq. Hansı sütun? A-dan S-yə qədər o hərflər hansılardır? A, B, S. Deməli, neçə sütunumuz var? 3. 3 sütun, 4 sətir. İndi xana bərabər olacaq nəyə? Sətir, vur sütuna. Sətir, vur sütun. Nə olacaq? Yəni 4 vur 3, olacaq 12 xana. Cavabımız olacaq Y variant. Keçək ikinci sualımıza. İkinci sual Excel-də düsturların köçülməsi ilə bağlıdır. Bizə müəyyən bir oyuq verib, görsün B6 oyuğu verib və B6 oyuğundakı düsturu çevirmək istəyir D3 oyuğuna. İlk öncə bu köçürmədən öncə belə deyək ki, əgər biz hər hansı bir düsturu müəyyən bir oyuqdan başqa bir oyuğa köçürürüksə, mütləq ünvan, yəni deyim, mütləq ünvanla olanları, yəni sual işarəsi, daha doğrusu dollar işarəsi olan qarşısında xanaları olduğu kimi saxlayırıq. Qalan xanaları isə hansı oyuqdan hara keçibsə, yəni nə qədər keçəcəksə o qədər keçəcək. Yəni, letesin üstündə izah edeyim nə demək istədiyim başa düşək. B6 oyuğundan, hələ düsturuma baxmıram, B6 oyuğundan hansı oyuğa keçib? D3 oyuğuna keçib. İndi baxırıq. B-dən əvvəl sütunlara baxaq, sonra sətirlər. B sütunundan D sütuna gəlmək üçün. Mən neçə xana keçmişəm, daha doğrusu neçə sütun keçmişəm? S, D. Özünü saymıram, ondan sonra S-yə keçmişəm, D-yə keçmişəm. Deməli, mənim sütunlarım 2 vaid artıb. Düsturda gördüyüm bütün sütunları 2 vaid artıracaq. Sonra gəlirəm nəyə? 6-dan nəyə keçib? 3-ə. Deməli, sətirlərim nəyib? 3 vahid azalıb. Minus 3. Sütunlarımı 2 vahid artıracam, sətirlərimi 3 vahid azaldacam. Amma yenə deyirəm, əgər ki, hansındakı qarşında dollar işarəsi var, artıq onlara dəyməyəcəm, olduğu kimi saxlayacam. Bir də, sonda olan sabitlərin qiyməti də dəyişmir. Başlayaq, indi baxaq düsturumuzda. Nə yazıb? A. Dedik, biz sütunlarımızı nə qədər keçiririk? 2 vahid. Onda olacaq nə? B. Sonra keçir S-yə. S. Dollar 5 qalır, çünki qarşında dollar işarəsi var. Üstə gəl, dollar B olduğu kimi qalır. 7, dediyi rəqəmlərimi nə qədər azaldacam, daha doğrusu sətirlərimi 3 vaid azaldacam. Olacaq 4, çıx, S nə olacaq? 2 vaid artırsam. D, sonra keçəcək Y-yə. Y, 5-də 3 çıxsam olacaq 2, çıx dollar B, dollar 4, dedim sabitədə dəymirəm, çıx 5. Artıq görsünüz. Olduğu kimi bu sabitim də qaldı, dollarlar da qaldı. Baxaq görək bu hansı variantımızdadır. S5, də gəl B4, çıx Y2, Y variantımızda. Sadəcə nə edək, hansı oyuqda, hansı oyuqdan, hansı oyuğa nə qədər dəyişəcəyini tapdıq. Ondan sonra düsturuma həmin onların hamısını tətbiq etdim. Gəlirəm üçüncü sualıma. Bilir ki, Excel-də düsturlar var ki, bəzi düsturların hesablanması var. Bizim test tapışığımızda da hansını verib? Average verib. Average nədir? Ədədi ortanın tapılması. Verib average S1, S3, bərabərdir 4-də. Average S1, S3 nə deməkdir? İlk öncə onu yazaq. Əgər bu 2 nöqtə ilə yazılırsa, artıq bilir ki, diapazondur. Yəni, bu demək ki, S1, S2, S3, average-də artıq mənim ədədi ortamı dedim. S1, S2, S3 ədədlərin ədədi ortasını istəyir. Yəni, S1, üstə gəl S2, üstə gəl S3. Böl, ədəd ortada nə edir?
cəmlərini tapıb sayına bölür. Böl 3 bərabərdir 4-ə. Burdan tapıram ki, S1 plus S2, S3 bərabərdir nəyə? 12-yə. İndi ikincidə nə yazıb? Average S4, S5. Yəni S4 üstə gəl S5 bərabərdir nəyə deyir? 6-ya. Burdan tapıram ki, böl 2-sində yazaq. S4 üstə gəl S5 bərabərdir 12-yə. İkinci ədədə ortasını tapdım. Mənə isə sonda nə istəyir? Sam S1, S5. Sam S1, S5 nədir? Sam cəm deməkdir. S1-dən S5-ə qədər. Baxın, diapazon olduğuna görə. S1-dən S5-ə qədər ədədlərin, xanaların məndən istəyir nəyini? Cəmini. S1, üstə gəl S2, üstə gəl S3, üstə gəl S4, üstə gəl S5. Artıq əvvəlkindən əvvəldən tapmışdım mən S1, S2, S3 xanaların cəmini. Düzdür, burdan S4 ilə S5-in cəmi də var. Sadəcə həmin qiymətləri yerinə qoyacağım. Olacaq nə? 12, üstə gəl 12, bərabər 24. Cavabımız olacaq C variantı. Keçək 4-cü sualımıza. Artıq gördüyünüz kimi Excel sualı artıq bizə verib. Diaqramla, düzdür. Nə edəcəm? İlk öncə, baxın, S1-in qiməti yoxdur məndə. Nə istəyir? S1 xanasına tam ədəd yazılmışdır. X yazıram bura, qiymətini öncə hesablayıram. Gəlin, indi A2 xanasının qiymətini əvvəlcə hesablayaq. A2 nəyə bərabərdir? B1, üstə gəl A1. Yəni, 4 plus 1 vur 6. Bərabər olacaq nəyə? 5 vur 6, 30-a. Deməli, A2 xanamız oldu 30. İkincini hesablayıram. B1 plus A1 plus S1 vurulsun 5. Yəni, nə? 4, üstə gəl 1, üstə gəl X vur 5. Bərabər olur buradan hesablasaq. 5X plus 5-ə. Ən son hesablayaq S2 xanasının qiymətini. 3 vurulsun və 1 plus A1. 4 plus 1. O da bərabər olacaq. Nəyə 3 vurulsun 5-ə? Olacaq 15. İndi baxırıq. Qiymətlərini tapdım deməli. A2 xanası oldu məndə nə? A2 bərabər oldu 30-a. B2 bərabər oldu 5X plus 5-ə. S2 də bərabər oldu 15-ə. Baxıram indi diaqramma. Diaqramda nə verir? 2 qiymətim 25%, 25%-dir. Bir qiymətim isə artıq 50%-dir. Deməli, bu qiymətlərdən hər hansısa biri, daha doğrusu, ikisi bir-birinə bərabərdir. O biri onların 2 qatıdır, yəni 50%-dir. İndi baxırıq, bu qiymətim olsun 30. Artıq 50% olduğuna görə 30 olacaq. Digər 25%-im 15 olacaqsa, deməli, o biri 25%-im də artıq mənim 15-dir. Deməli, tənliyi nə edirəm? 5x plus 5-i bərabər edirəm 15-ə. 5x-ın bərabər olur. Ona x-in bərabər olur 2-yə. Deməli, S1 xanamızın qiyməti nə oldu? Oldu 2. Keçək 5-ci sualımıza. Burada da Excel-dən bizə hər hansı bir cədvəl verilib və görsünüz, müəyyən düsturlar verilib qiymətini tapmaq istəyir. Gələk ilk öncə S1 xanasının qiyməti, daha doğrusu S12 xanasının qiymətinə. S14 xanasının qiymətini istəyir bizdən və görürük ki, S14 xanasının qiymətini tapmaq üçün S12-nin qiymətini tapmalıyıq. S13-ün qiymətini tapmalıyıq ki, biz onların artıq ədəd ortasını tapaq. Yəni, tapaq S12 xanasının qiymətini minimum B12, B14 deyir. İlk öncə diapazon olduğu üçün hansı diapazonda tapacağımı tapıram. Deməli, B12, B14 deyirsə, bu diapazonda ən kiçiyi götürürəm. Ən kiçik nədir burada? Təbii ki, 2. S12 xanası oldu 2. Maksimum tapıram A12, A14 arasında. İndi yazaq A12, A14 aradır. A12-dən A14-ə qədər. Artıq bu hissədə olacaq mənim A12, A14 diapazonum. Burada maksimum nə olacaq? Olacaq 6. Bəs məndən nə istəyir? S12 ilə S13-ün ədədi ortasını istəyir. Yazıram S12, üstə gəl S13, böl 2. Yəni, olacaq neçə? 2 plus 6 böl 2. O da bərabər olacaq 8 böl 2. Olacaq qiymətim 4. Cavabımız olacaq C variantı. Bugünlük bu qədər. Digər videolarda görüşərik.